Deməli, qardaş, belədir. Bunu 18 dənə yerə bölüblər. 18 yerə bölüblər bunu. Yəni 18 dənə hissədən əmələ gətiriblər bunu. Elə bir söz var ki, onu 2 dəfə, 3 dəfə istifadə ediblər. Deməli, bax, burada baxın. Baxın, burada bir dənə elementar bir şey göstərim sizə. Görəcəksiniz. Bax, burada yaxınlaşdıram. Bu kəsik var burada. Göyün içərisində. Görürsünüz, bu göyün içərisində kəsik var. Görürsünüz burada. Deməli, bax burada ağ. Ağ, düzdür. Burada deməli qırmızı. İndi bura baxın bir dənə. Deməli, burada nədir söhbət? Əgər sən ona birbaşa demisənsə, bu ramqanın içindən qaçmalıdır. Necə var, hələ dayanmalıdır. Əgər ramqanın içindən qaçıbsa, orada ki, montajda bilinir. Bax, burada atan kimi qırmızıya keçəcək. Bax, indi bir dənə nümunə üçün, bax, baxın burada. Baxın, burada danışır. Baxın, qırmızıya baxın. Hə, Qarabağla, necə yaxşı? Gördün, burada səs də dəyişir. Bir də ki, baxın. Bax, burada, bax, çərçivənin çərçivəsindədir, düzdür. İndi bax, bu burasına keçən kimi uzaqlaşdı buradan. Gördünüz, razıveri necə qaçdı. Keçək bu burasına. Yəni, hamı cələdi. Baxın. Deməli, burada nədir? İndi mən o səsləri də göstərəcəm sizə. Bax. Bax, çərçivənin içərisində danışır, düzdür. O, bu sözə keçən kimi, bax, bu xətti keçən kimi, diqqətlə baxın. Xətti keçən kimi, orada görəcəksiniz ki, bu çərçivədən qaçdı, bax. Baxın. Gördünüz, çərçivədən qaçdı da sırası. Yaxından verdi ki. Bax, bu da baxın. Bax, verirəm, dala qabağa. Gördünüz. Yəni, bax, yaxına gəldi. Deməli, bu, oradan-buradan götürülüb. Çünki sonra danışanda bir yerdə dayanmırsınız. İndi arxaya çəkilirsiniz, qabağa çəkilir, sağa, sola. Yəni, o bunu bildirir ki, bax, bu nədir? İndi buna baxaq. İndi bax, burada. Çərçivənin tam ortasındasınız, düzdür. Baxın. Gördünüz? Bir zəmbil deyir, ha. Bax, bir zəmbil. Bax. Gördün? Çərçivənin içərisində çərçivədən keçdi qırağa. Bu necə ola bilər? Əgər həqiqətən o varsa, sənin başın var da bunun içərisində, düzdür, qardaş, danışırsan. Əgər varsa, bunu siz demişsinizsə. Deməli, bu başı bir yana çəkəndə hiss olunmalıdır, bax. Necə ola bilər ki, bu risk başınızı kesə bilər, bax. Gördün? Fikir verin, baxın. Bunun hansı şərəfsiz cəldir. Bax, bu da belə. İndi hamısını bir-bir, baxın buna. Orada yeri qaçan kimi qırmızı gəlir, orada görəcəksiniz. Baxın, gördünüz? Qırmızıya keçdirir. Baxın, çərçivənin içərisində razmerdir, düzdür burada, qardaş. İndi bura baxın. Bax, çərçivənin içində, çərçivədən çıxıb bu. İndi qulaq asın buna. Gördün? Bu da belə. Baxın, bax, burada da həmən şeydir. Gördün, Qarabağla sözün 3 dəfə, elə bir Qarabağla demişsə, onu 3 dənə versiyada veriblər. Birin 5 saniyə, birin 10 saniyə, birin 15 saniyə baxın. Baxın burada. Ağ çərçivəyə baxın. Maşına minib qaçan, oyunun arasında qaçan Qarabağla. Bax, gördün, burada ki, çərçivədən keçdi. Çərçivə yaxın gəldi, baxın. Sifətə baxın burada. Burada uzaqlandı, buradan yaxınlandı. Fikir verin. Bu da belə. Baxın. Deməli, bir deyək. Baxın. Gördünüz? Baxın, burada çərçivənin içərisində bu yana keçən kim qırmızı verir. Görürsünüz burada məsafəni. Burada normal dayanıb.
Ölüz buradan çərçivədən qaçdı. İndi baxın buna. İndi görün necədir? Hə, götdü, gördünüz? Bu da belə. Yəni bunu Allahsızcasına danışmaq olmaz. Baxın, gördünüz? Bax, burada duruş başqadır, burada duruş başqadır. İndi keçək buna. Bax, burada da. Bax, atdanı riski, bax. Gördünüz? Bu da belə. İndi səslərini də göstərəcəm. Səs ekvalazer necə atlanırsa, baxın. Burada baxın, necə dayanıb. Necədir sözün? Hansı sözdən götürüb qoşulub? Bilirəm onu siz bilirsiniz, amma o bəzi başa düşməyə adamlar üçün zəhir amma. Necədir? Necə? Baxın. Bax, gördünüz? Hansı sözün arxasından kəsilib bunlar? Baxın. Gördünüz? Baxın buna. Baxın. Çərçivənin içərisindədirlər. Düzdür. Üstündə bu kadr var. Bu Naxçıvanlı sözü var. Yəni necədir sözü var. Onu burada atıblar, burada atıblar, digər yerlərdə atıblar. Gördünüz? Buna baxın. Buradan şey. Bilin ki, söz dəyişəndə daha. Bax. Gördünüz? Bu belə. İndi bunu mən çox uzun çəkməkdən məqsədim oldu ki, baxın burada. Qorxan. Baxın burada. Arvadıdır. Qorxan ol. Gördün. Burada da qaçır. Baxın bura. Baxın, bax, subut. Ha, Bakırla. Görürsən, Bakırla dayandı. Ha, Bakırla. Siz dədələriniz, babalarınız. Ha, bu siz dədələriniz, babalarınız var. O söz başqa sözdən götürülüb. Onu siz məndən də yaxşı bilirsiniz. Amma ki, o bəzi başa düşmə adamlara baxın. Burada baxın. Burada çərçivənin içərisindədir ağ. Burada çərçivəni keçib, qırmızını bu tərəfə keçibsiniz sifətiniz. Baxın. Baxın. Normal çərçivədə. Gördünüz? Bu yaxından gəldi, bir də ki, bax, xətt buradan kəsib. Baxın. Bax, burada da belə. İndi burada, bu heç. İndi burada səsləri də qoy göstərim sizə. Baxın. İndi bunun qabağında, köçmənənin qabağında nə idi? Bacılar. Ha, harada ölmüşsünüz? Məni burada, burada vurur, düzdür. Zə, indi köçmənənlər. İndi bu dəqiq o birisini tapam. Bizim mən burada bunu dəqiq bilmədim hansı ekvar oldu. Bizim benim kızımla yatır. Baxın, sizin diqqətiniz burada olsun. Gördünüz, dəyişdi bura. Baxın, bana bunu demək istəyirəm, baxın. Bu bir dənə söz olsaydı, bu burada vuracaqdı işqala. Baxın, bax, bax. Bura baxın, bura da baxın, baxın. Baxın, baxın, bura da baxın, bura diqqətlə. Gördünüz, keçdi bura. Görünüz, ekvalazi oldu. Qardaş, bunu kim deyirsə, səhv edir, qələt edir. Burada polnu montaj var. 18 dənə hissəyə bölünüb. İstəyirsə bunu sayı da bilərəm mən. Yəni ki, bu şər böhtandır. Çox sağ olun. İndi kəsib o göndərdiyimi də sizə göstərəcəm. Onu da verərsiniz YouTube-a.